Bəzən şeytan bilirsiniz mi insanı necə azdırır? İnsan çox günah eləyir. Və sonda şeytan vəsvəsə edir ki, sən onsuz bu qədər günahla tövbə etsəndə Allah səni bağışlamaz. İstəyir həmin günahda o davamlı şəkildə ardıcıl olaraq günahı günahın ardıca etsin deyə. Amma Allah Peyğəmbərimizə buyurur ki, mənim o bəndələrim ki, günah etməklə özlərinə, nəfslərinə zülm etmişlər, onlara söylə ki, La təqnətu min rəhmətillah. De ki, Allahın rəhmətindən namid olmasınlar. Yəni, elə düşünməyək, bu fikirlə yaşamayaq ki, bu qədər günahdan sonra tövbə eləsəm də Allah məni neynəməz? Bağışlamaz. Əgər o düşüncə yaranırsa, onu şeytan vəsvəsə edir və səni tövbə etməyəsən deyə o fikirdə saxlayır.